Ölkənin daxili işlər orqanları narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə tədbirlərini yeni ilin ilk günlərindən uğurla davam etdirirlər. Həyata keçirilən bu əməliyyat axtarış tədbirləri nəticəsində narkotiklərin qanunsuz dövriyyəsinə məşğul olan şəxslərdən ümumi çəkisi 125 kq-dan artıq müxtəlif növ narkotik vasitələr müsadirə edilib. Daxili İşlər Nazirliyi Baş Narkotiklərlə Mübarizə Dairəsinin Cənub bölgəsində regional şöbənin əməkdaşlarının bugünlərdə həyata keçirdiyi tədbirlər nəticəsində ümumi çəkisi 22 kq-dan artıq narkotik vasitə və külli miqdarda saxta pul əskinazları müsadirə edilib. Belə ki, daxil olmuş əməliyyat məlumatı əsasında yanvarın 10-da Cəlləbad rayonunun Seydbazar kənd sakini əvvəllər məhkum olmuş Hacıbala Nərmanov saxlanılıb. Baxış zamanı ondan 20 kq, 185 qram tiryək və 2 kq, 265 qram marixuana götürülüb. Araşdırmalarla Hacıbala Nərmanovun narkotik vasitəni rayon sakini əvvəllər məhkum olmuş Asəf Teymurova verəcəyi müəyyən edilib. Tədbirlərin davamı olaraq Asəf Teymurov da tutulub. Ondan isə 492 ədəd saxta 100 manatlıq əskinaz götürülüb və həmin əskinazların həm yerlisi Rövşən Abbasovdan alması müəyyən edilib. Görülmüş tədbirlərlə Abbasov da saxlanılıb. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, zəruri istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir. Cabir Məmmədov, SƏS TV.